actually want. I want the fish, but not too much. Ümumdünya Baş Aşbazlar Assambleyasının prezidenti Thomas Hugler bugün Şuşadadır. O müxtəlif yeməklər bişirir və onu həm buradakı qonaqlara, həm də ki media nümayəndələrinə nümayiş etdirir. Və hal-hazırda onun bişirdiyi yemək isə xüsusi olaraq Şuşa yeməkdir və Şuşa adlandırır. Bizim mətbəxi çox yaxşı tanıyır. Ondan öncə də Azərbaycanda olmuşdu. Və biz belə deyək, ona təklif eləyəndə ki, yenidən dəvət ediləndə Lüksemburqda Dünya Kubokunda biz ona təklif elədik ki, siz dünyanın demək olar ki, planetin mümkün əksər yerlərində olmuşsunuz və sizə bu unikal belə bir destinasiya təklif edirik. Əgər istəsəniz bizim belə deyək, qonağımız ola bilərsiniz. Çünki bizim həm Ümumdünya Aşbazlar Federasiyası, həm də ki Thomas Kuglerin özü ilə əməkdaşlığımız uzun müddətli nəzərdə tutulub və artıq başlamışıq əməkdaşlıqlara və biz çox istəyirik ki, əməkdaşlıq etdiyimiz beynəlxalq təşkilatlar bu ölkənin ən unikal tərəflərini bilib, çünki yenə deyirəm, oxumaq başqa, görmək başqa, bilib, belə deyək, bizim layihələrdə ondan ilhamlanaraq bizimlə əməkdaşlıq eləsinlər və təbii ki, çox gözəl olardı ki, həmçinin digər beynəlxalq layihələrdə bizim destinasiyonlar üçün bir ilham mənbəyi təşkil eləsin və Şuşada məhz belə bir yer olduğundan cənab Thomas Kugler bura səfər elədi və çox qısa bir səfər ərzində səfərin əsər saatını Şuşaya sərf edir və bugün biz burada onun belə deyək də Şuşa təbiətindən ilhamlandığı resept əsasında hazırladığı yeməyi və Qarabağ mətbəxindən boyanalı plovla, yəni aşla Azərbaycan süfrəsinin şahı olan şah plovu nümayiş etdirəcəyik. Mən qeyd eləmək istəyirəm ki, təbii ki Thomas Kugler kimi bir şəxsiyyət bizim mətbəxin bu detallarını çox gözəl bilir. Lakin bu dəfə Şuşada bunu edirik. Bu biraz fərqlidir. Thomas Hugler'in pişirdiği şuşalı yemeğinin təamının dadına baxırıq. Mən özüm də yemək pişirmək hobim var və həqiqətən də xoşlayıram. We have a Royal King Club, let's say. We just want to get it out of the pot and cut together. Çox gözəl dadı var, süsü dadı var, həqiqətən də çox ləzzətlidir. Yəqin ki, Şuşaya ilk dəfə gəlmişsiniz və bura sizə necə təsir bağışladı? Bu benim birinci vizit Şuşa'dan. Ben çok seviyorum. Oradan adamla şu anda çok süper, çok tatlı, çok kaliteli. Bu village bir çok kültürlü history var. O çok önemli yemek, gastronomi, kültür beraber bir büyük belki şampiyonat yapıyor ve bir nasıl aynı family gibi yapıyor. Oradan müşteri şu anda geliyor. Bu bütün presentasyon çok seviyor. Oradan önemli hep beraber yapıyor. Teşekkür ederiz. Çok hoş geldiniz. Hiç problem yok.